ümumi məcburi köçkünlərin ümumi sanitar qovşağı. Burada buranın sanitar qovşağıdır. Çox bir pis vəziyyətdə. Çünki burada bir sən necədir? Burada qadını da, kişisi də, uşağı da hamısı babara gəlir. Buranın da bir özünüz göz qabağındadır da. Bu məsələdə bizə köməkli eləsin adiyyatlı qurumlarda. Bir də yadlarında bir şey saxlasınlar ki, cənab prezidentin göstərişin əməl eləmək lazımdır. Sadəcə onların məktub formasında danışmaq lazımdır. Cənab prezident həməşə qaçqınlar məcbur köçkünlərin arxasında durubdur. Biz də onun arxasında. Xahiş edirəm bizə köməkli eləsin bu barədə. Cənab prezidentdən də köməkli istəyir ki, bu məmurların sürünməsinə son qoysun. Bir balaca buna görə sizə təşəkkür edirəm. Sağ olun ki, bizim dərdimizi dinlədiniz. Və mən adiyyatlı qurumlardan da yaxın ki, buna baxıb bizə köməkli eləyirlər. Biz heç kimdən nə torpaq istəyirik, nə mal istəyirik, nə mülk istəyirik. Sadəcə olaraq, inşallah Allahın köməkli ilə, cənab prezidentin siyasətini dəstəyini bu torpaqlarımıza qaydana ki, bizim bu iki dənə ümumi hamam otağından sanitar qovşağını təmir eləyin, verin bizə. Biz adam kimi yaşayaq da, biz üçüncü sort olmayaq da, insan kimi üçüncü sort olmayaq. Haciyev Bayram Nazimoğlu, Füzuli rayonundan məcburi köçkün. Salam, adım Kamrandır, 16 yaşım olacaq. 16 il olur ki, biz 3-4 kvadrat bir ailəyik, burada qalırıq. Çox pis vəziyyətdəyik. Neçə kvadratdır bu? 2-3, belə. Bir ailə yaşayır burada? Bəli. Neçə il yaşayırsınız burada? 16 il olacaq. Bəs belə şərait çətin deyil sizin yaşamaq? Çox çətindir. Bax. Bax, iki nəfərdilər. İki nənə bala, ikisi də asmadı. Buna bax, bax. İkisi də asmadı. Bu da hamısı nədən, aerozoldan istifadə edir. Buna bax, yastığının altına bax, yastığının altında deyil. İkisi odur. Səhərə kim bax, onu vurur. Bax. Görsən. Bütün günü. Belə yerdir, dar yer. Tualetini. Aerozoldan istifadə edirlər. Bu tualetini iyi, ondan sonra darısqalı. Üç nəfər burada yatırıq, üç nəfər burada dururuq, burada yeyirik, burada içirik. Burada şəraitimiz çox pisdir. Həddindən artıq pisdir. Darısqalı. Danışa bilirəm ki, heç nəfəsim gəlir ki, danışam. Onu vururam, biraz hərrənirəm. Vurmuram, qalım belə. Allah hamd olsun.